Vakumda ışık sürəti saniyədə 299.792 kilometrə bərabərdir. Və teoretik olaraq heç nə ışıqdan sürətli hərəkət edə bilməz. Əgər siz ışıq sürətlə hərəkət edə bilsəydiniz, bu zaman siz yer kürəsi ətrafında 1 saniyədə 7.5 dəfə dövr edə bilərdiniz. Galileo Galilei birinci olaraq ışığın sürətini ölçməyə çalışmışdı. Bu məqsədlə o bir-birindən aralıda olan təpələrdə yerləşdirdiyi fənərlər vasitəsilə təcrübə aparsa da, məsafənin kiçikliyi təcrübənin uğursuzluğuna gətirdi. İlk dəfə ışığın müəyyən sürətə malik olmasını sübut edən şəxs Danimarkalı astronom Ole Roemer olmuşdu. 1676-cı ildə Jüpiterin peyki olan İonun tutulmasını müşahidə edərək, apardığı hesablamaların nəticəsində alim ışığın o dövrdə kifayət qədər dəqiq sürətini tapmışdı. Saniyədə 220.000 kilometr. Ancaq bu, çoxlu elmi mübahisələrə səbəb olmuşdu. Yalnız 1975-ci ildə fiziklərin apardığı daha mükəmməl hesablamalardan sonra vakumda ışığın sürəti saniyədə 299.792.458 metr olaraq müəyyənləşdi. Alim Albert Einstein 1905-ci ildə özünün xüsusi nisbilik nəzəriyyəsində hesablamışdır ki, ışıq müşahidəçinin vəziyyətindən asılı olmayaraq həmişə eyni sürətlə hərəkət edəcək. Yəni, həm yer kürəsinin səthində hərəkətsiz dayanan insan, həm də səs sürəti ilə hərəkət edən təyyarədə olan insan üçün ışığın sürəti dəyişməz olaraq qalacaq. Astronomiyada ışıq ili anlayışından həm zaman, həm də məsafə ölçüsü kimi istifadə olunur. Işıq ili, ışığın bir il ərzində getdiyi məsafəyə deyil. Bu təxminən 9.5 trilyon kilometrdir. Başa düşülməsi o qədər də çətin deyil. Misal ki, ışıq aydan bizim yer kürəsinə bir saniyə ərzində çatır. Deməli, ay yerdən bir ışıq saniyəsi uzaqlıqdadır. Günəş ışığı yer kürəsinə 8 dəqiqəyə çatır. Deməli, günəş yerdən 8 ışıq dəqiqəsi uzaqlıqdadır. Bizə ən yaxın ulduz sistemi olan Alfa Centaur'un ışığı bizə 4.3 ilə gəlib çatır. Deməli, Alfa Centaur bizdən 4.3 ışıq ilə uzaqlıqdadır. Günəş sistemimizdən bir yaxud bir neçə ışıq ilə uzaqlıqda olan ulduzlar yaxud digər kosmik obyektləri müşahidə edən astronomlar əslində həmin obyektlərin ışıq onların səthini tərk edən vəziyyətini müşahidə edirlər ki, bu həmin obyektin yanında aparılan müşahidədən çox fərqli ola bilər. Daha doğrusu bizim uzaq kosmosdakı müşahidələrimiz əslində tarixdir. Bu prinsip astronomlara kainatın 13.8 milyard il əvvəl baş vermiş böyük partlayışdan sonraki vəziyyətini öyrənməyə imkan verir. Hələ ki, müşahidə olunan ən uzaq kosmik obyekt bizdən 13.3 milyard ışıq ili uzaqlıqdakı qalaktikadır. Onun ışığı yer kürəsinə öz səyahətini lap çoxdan, kainat yaranandan az sonra başlamış. Elmi fantastikada ışıqdan sürətli hərəkət edən kosmik gəmlər barəsində yazılara tez-tez rast gələ bilərik. Amma bu praktik olaraq mümkün deyil. Belə ki, cisim nə qədər sürətli hərəkət edərsə, onun kütləsi artır. Öz növbəsində ölçüləri isə kiçilir. Işıq sürətində belə cisim sonsuz kütləyə və sıfıra bərabər ölçüyə malik olmalıdır ki, bu da mümkünsüz bir şey. Deməli, heç bir cismə ışıq sürəti verilə bilməz. Amma kim bilir, bəlkə gələcəkdə daha fərqli üsullarla ulduzlar arası səyahətlər başlayacaq. Dostlar, bir-birindən maraqlı və faydalı məlumatlar üçün YouTube, Facebook və Instagramda bizi izləməyi, həmçinin buraxılışlarımızı bəyənməyi və paylaşmağı unutmayın. Hələlik!